Rüzgar sesimi her yana yayır. Her elde obada hürmet görmüşəm. Görüşler, vidalar unudulmayır. Gəzir ölkələri nəğməm dünyada. Dünyanın xoşbəxti mənəm dünyada. Mənəm dünyada. Dünyada nə qədər sərhəd görmüşəm. Kürəklər səsini hər yana yayır. Hər ildə obada hürmət görmüşəm. Görüşlər, vidalar unudulmayır. Hər ildə obada hürmət görmüşəm. Görüşlər, vidalar unudulmayır. Gəzir ölkələri nəğməm dünyada. Dünyanın xoşbəxti mənəm dünyada. Gəzir ölkələri nəğməm dünyada. Dünyanın xoşbəxti mənəm dünyada. İndi elə əziz doğma yerdəyəm. Sevinç qanad açır uçur sinəmdən. Nə yaxşı bu qumlu sahillərdəyəm. Nə yaxşı Xəzər var, sən varsan vətən. Nə yaxşı bu qumlu sahillərdəyəm. Nə yaxşı Xəzər var, sən varsan vətən. Özüm bu torpaqdayam, nəğməm dünyada. Dünyanın xoşbəxti mənəm dünyada. Özüm bu torpaqdayam, nəğməm dünyada. Dünyanın xoşbəxti mənəm dünyada. Heydər Əliyev bizi üzə çıxardırdı, bizi öz yanına aparırdı, göstərirdi. Mən dəfələrlə onun iştirak elədiyi məclislərdə nə qədər şeir oxumuşum, əsərlərimizi özü oxuyurdu. Heydər Əliyevə zəmanət lazım deyildi, özü oxuyurdu, özü tanıyırdı hamını. Səsli kitab buraxdırdım mən Mətbuat Nazirində işləyəndə. Orada Heydər Əliyevin çıxışlarını mən kasetlərə yazırdım, səsli kitab. Dünya Azərbaycanlarına hədiyyə elədik biz onu, burada o birinci qrupa çağırılan oldu. Və bunu özünə göndərdim mən Heydər Əliyev. Məni Ədəbiyyat və İncəsənət qəzetinin baş redaktoru Heydər Əliyev özü təyin elədi. Və bir məclisdə dedi ki, mən Moskvada işlədiyim müddətdə oxuduğum Azərbaycandan yeganə qəzet Ədəbiyyat və İncəsənət qəzetidir. Onu mənə şöhrət ordeni verəndə göndərdiyi məktubunda da qeyd eləmişdi Heydər Əliyev. Yəni heç şeyi unutmurdu. Mən arada Ədəbiyyat qəzetindən götürmək istəyirdilər. Marşal var idi, Marşalın qardaşı ölmüşdü burada. Onu Fəxri Xiyabanda dəfn eləmişdilər. Mən yazmışdım ki, biz vermişdik ki, yəni Fəxri Xiyabanda ən ləyaqətli Azərbaycan oğulları dəfn olunmalıdır. Ən ləyaqətli Azərbaycan oğulları. Mesela bu niyə dəfn olunsun orada? Buna görə ondakı katib də məni yanına çağırdı və mənə dedilər ki, ərizəni hazırla. Mən işlədiyim 6 aydır Ədəbiyyat qəzetində. 3 illik dövrü müzakirə elədilər büroda. Hamısı əleyhimə oldu. Qəzet buraxa bilmir, filan şeylər bilmir, qəzet bərbaddır, dağılır, hamısı gedir. Yalnız, yenə deyirəm, yalnız Heydər Əliyev. Mən həyatım boyu ona minnətdaram, həyatım boyu. Məni imtihana çəkdi təbiət. Yollarda bərkiyə-bərkiyə gəldi. Ürəyimdə sevgi, gözümdə ülfət, bu dünya sərgidir, sərgiyə gəldi. Taleyi kimyə adi bir çomaq, kimyə qiymətli firuzə verdi. Harda ki dinmədim, sustum heç nəfər. Ağardı saçlarım, firuzə verdi. Gördüm həyatımda kimsəsizliyi, yaxşılıq axtarıb, dadım pisliyi. Göydə yox, yerdəki çəksizliyi, eşidən nə bilər, görəndən sorur.
Mənə üfüq boyda geniş səmanı, göydə bulutları, yerdə dumanı, dənizdə dalğanı sən bağışladın. Bu hüsnü mənanı sən bağışladın. Uzanan yolların dümağ sətrini, dünyanın ən gözəl çəmən ətrini, qumlu sahillərdə sən bağışladın, o zərif əllərdə sən bağışladın. De nədir səadət həyatda gülüm, bir könül xoşluğu, biraz təbəssüm, onu da, bunu da sən bağışladın, dünyanı dünyada sən bağışladın. Mənə üfüqləri geniş səmanı, göydə bulutları, yerdə dumanı. Mənə üfüqləri geniş səmanı, göydə bulutları, yerdə dumanı. Dənizdə dalğanı sən bağışladın, bu hüsnü mənanı sən bağışladın. Dənizdə dalğanı sən bağışladın, bu hüsnü mənanı sən bağışladın. Bağışladın, bağışladın, bu hüsnü mənanı sən bağışladın. Bilmirəm bir ömrü yaşamışam, ya heç yaşamağa başlamışam. Bəlkə 100 ilim var hələ qabaqda, bəlkə bircə həftəm qalıb o vaxtda. Deyirlər söz qalır dünyada yalnız, gəldi gedərik qalan hamımız. Deyə bilmişəmmi qalan söz olsun, adımla çəkilən filan söz olsun. Adım Nərimanın adıdır, nə qəm, o şöhrət qazanıb getdi bu ada. Şöhrətli bir adı yaşadan mənəm, şöhrətsiz olan da mənəm dünyada. Adılar yolumuzda çıraq olurlar, yolların mənzili qısa olmuyor. Bir söz qəzasında həlak olurlar, bu ömür hər ömrə nəsib olmuyor. Ürəkdir bu eşqlə qaynayıb daşan, çırpınır sinəmdə alışmaq üçün. Bir insan ömrünü girov qoymuşam, bir şair ömrünü yaşatmaq üçün.